Okey, biz Fight Summit verilişi ilə Inside the Cage-in efirindəyik və bizimlə burada əfsanəvi döyüşçülərdən biri Kevin Randleman-dır. İşlər necədir, Monster? Kevin. Əla, əla, hər şey yaxşıdır. Biz bundan əvvəl danışmışdıq sənin idmana gəlişin, inkişafın barədə. Bir daha sən həmin anları, idmana necə gəldiyini, necə inkişaf etdiyini, necə məşhur olduğunu və bu barədə biraz məlumat verərdin. Bizdə orada bir çox ailədə olduğu kimi 11 uşaqdan biri idim və deməzdim ki, biz o dərəcədə var idik. Açığı deyim, biz çox kasıb idik. Bizim elə də çox pulumuz yox idi və irəli atılmağın yeganə yolu mən kollecdə görürdüm. Açığı deyim, mən küçələrdə çox döyüşürdüm hələ uşaq vaxtından. Elə də çox pulum yox idi, ona görə pulun yoxdursa sənin döyüşməkdən başqa çarən də yoxdur. Ohio ştatında universitetə gedəndə orada Mark Coleman-ı gördüm. Bilirsən, mən dələduzlara qarşıyam, mənim vecimə də deyilsən, hardan gəlmirsən, niyə gəlmirsən, mən buna qarşıyam. Əgər mən görürəmsə, kimsə zəifə qarşı hücum edir, vecimə də deyil, mən onun üstünə gedirəm. Mən beləyəm. Mən özümə görə yox, yanındakilərə görə narahat oluram. Ona görə mən belə dələduzlarla çox qarşılaşmışam. Sən əgər yanındakı xanıma hörmətsizlik edirsənsə, mən səndən dava eləyəcəm. Elə buna görə də Mark Coleman həmişə məni döyüşəndə görürdü. Bilirsən, mənim boyum elə də uca deyil idi. Ay, yox, inana bilmirəm ki, mən elə indi boyum haqqında danışıram. Ona görə mən kollecdə elə də yekəpər olmamışam, 77 kq-də döyüşürdüm. Sonra isə daha ağ, 120 kq-lərlə döyüşməli olurdum. Və buna görə Mark Coleman görürdü mən döyüşdə necə acımasız olurdum. Sonradan o UFC çempionu olanda ondan soruşurdular ki, sənin məşq etdiyin adam var? O isə deyirdi, hə, Kevin Randleman. Onda artıq mənim oğlum var idi. İstəyirdim çoxlu evdə olum, onunla vaxt keçirim, onu böyüdüm. Onda mən Ohio ştatında güləş dalında işləyirdim. Və bu vaxtı Coleman mənə zəng gəlir və deyir, ey, sən döyüşmək istəyirsən? Və mən ona deyirəm, yox dostum, mən wrestlinga baxıb oğlum böyütmək istəyirəm, evdə olmaq istəyirəm. Dedi ki, qalibiyyətə görə 33 min verəcəm və mən dedim, kim öldürməliyəm mən? Bir gecəyə 3 döyüş udmalıydım və soruşdum, nə etməliyəm ki? Dedi ki, gələ bu bilet və Cleveland-a get, sən bir aydan sonra döyüşürsən. Mən Arizona-dakı zala getdim və orada Mark Coleman və John Kerr-la məşq elədim. Sonra Braziliyaya getdim, real döyüşdə, hətta əlcəksiz döyüşdüm. Bu əsl döyüş idi. Orada elə bir qaydalar yox idi, ümumiyyətlə qayda yox idi. Çıxırdın, döyüşürdün, sadəcə qoyub aşıtmaq idi. Bilirsən, mənim əlimdə nazik əlcəklər var idi və mən üzbəüz olan küncə baxdım və gördüm ki, heç onda ümumiyyətlə əlcək yoxdur. Mən Rocky kinosundakı kimi əlimə əlcək taxıb onunla dalaşmaq istəyirdim, amma bunlar çox ağırlı döyüş idi. Bilirsən, Braziliyada hər döyüş mənim sifətim üçün, mənim bədənim üçün ağırlı olurdu.